Əziz izləyicilər, ermənilərə acıq bu videonu hamınız bəyənək. Azərbaycan dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı İranın ali rəhbərinin nümayəndəsi Ayətullah Müctəhid Mövsün şəbisləri ilə görüşüb. Komitənin mətbuat xidmətindən Azvision Aza verilən xəbərə görə komitənin sədri Mübariz Qurbanlı görüşdə bildirib ki, bugün dünyada baş verən münaqişələr multikulturalizm ideyalarını aktuallaşdırır. Azərbaycan Prezidenti İlham Əliyev 2016-cı ili ölkədə multikulturalizm ili elan edib. Azərbaycan həmişə dünyada müxtəlif xalqların dinc və yanaşı yaşamasının tərəfdarı olub. Bugün Azərbaycanda asaylı xalqların mehribanlıq şəraitində yaşaması digər ölkələr üçün nümunədir. Komitə sədri dünyanın bəzi regionlarında dini və etnik zəmində qarşıdurmaların mövcud olduğunu və bu qarşıdurmalar nəticəsində minlərlə insanın qətlə yetirildiyini xatırladıb. O deyib ki, silahlı qruplaşmalar İslam dini adından sui-istifadə edərək terrorçuluqla məşğul olurlar. Bunların qarşısını almaq üçün İslam dinini düzgün təbliğ etmək lazımdır. Diqqətə çatdırılıb ki, Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyev xalqın təkidli tələbi ilə ölkə rəhbərliyinə qayıtdıqdan sonra cəmiyyətdə xüsusilə gənclər arasında milli mənəvi dəyərlərin möhkəmlənməsini diqqət mərkəzində saxlayırdı.